Yol nişanlarını düzgün hərəkətlə öyrənək. Yəqin ki, sürücülər yol nişanlarını tanıyır, amma xatırlamağa ehtiyac var. Yol nişanlarını öyrədən rubrikanı Azparking təqdim edir. Bugünkü rubrikamızda yol nişanları haqqında ümumi məlumat verəcəyik. Yol nişanları hərəkət iştirakçılarının yol şəraiti, hərəkət rejimi və hərəkətlə bağlı digər məsələlər barədə məlumatlandırılması üçün nəzərdə tutulan texniki vasitələrdən biridir. Yol nişanları hərəkət iştirakçılarına yönəlik konkret mənanı daşıyan müxtəlif rəmzlərdən ibarətdir. Yol nişanları yol hərəkəti haqqında qanuna 4 saylı əlavədə rəsmən təsdiq edilib. Həmin nişanlar BMT-nin yol nişanları və siqnalları haqqında 1968-ci il Viyana konvensiyasına və onun əlavələrinə uyğun olaraq müəyyən edilib. Onlar qüvvədə olan standartlar əsasında hazırlanır və yollarda tətbiq olunur. Yol hərəkəti haqqında qanunun yol nişanlarını ifadə etdikləri məna əsas götürülməklə 7 qrupa bölüb. Birinci xəbərdarlıq nişanları, ikinci üstünlük nişanları, üçüncü qadağan nişanları, dördüncü məcburi hərəkət istiqaməti nişanları, beşinci məlumat verici göstərici nişanlar, altıncı servis nişanları, yedinci əlavə məlumat nişanları. Lövhəciklər. Asan fərqləndirilə bilməsi və aydın başa düşülməsi üçün bu qrupların hər birinin forması və rəngi fərqləndirilib. Lakin üstünlük nişanlarının, yəni ikinci qrup nişanlarının vahid rəngi və forması mövcud deyil. Hər bir yol nişanının həm adı, həm də nömrəsi var. Nişanın adı onun başlıca mənasını ifadə edir. Nömrəsi isə bu nişanın qrupunu və qrupdakı ardıcıl sıra sayını göstərir. Yol nişanlarının hərəkətin tənzimlənməsində lazımı səmərə verməsi üçün onların sutkanın istənilən vaxtı və hər bir meteoroloji şəraitdə zəruri məsafədən, yəni ən azı 100 metr məsafədən görünməsi təmin olunmalıdır. Bunun üçün nişanın qoyulduğu yer, onun həndəsi ölçüləri, rəng tərtibatı və materialı standartlara uyğun olmalı, onlar lazımı vəziyyətdə saxlanılmalıdır. Yol nişanlarının yaxşı görünməsi üçün 3 üsuldan istifadə olunur. 1. Onların işıq saçan, yəni daxildən işıqlanan olması. 2. Onların işıqlandırılması. 3. Onların müvafiq rəmzlər olan səthinin işıq qaytarıcı materiallardan hazırlanmasıdır. Yol nişanlarını öyrədən rubrikanı Azparking təqdim etdi. Azparkingdən sevindirən xatırlatma. Hörmətli sürücülər, həftənin bazar günləri avtomobilinizi ödənişsiz parklaya bilərsiniz. Bunun üçün parklanma etdiyiniz məntəqə üzrə müddəti başlatmağa ehtiyac yoxdur. Parklanmanız rahat, yolunuz açıq olsun.